Show Business'də növbəti toqquşma. Özü deməyi bir ucuzluqdur. Elvin və Kərim nəyi bölə bilmədi? Nə deməyim mən ona? Abdullayevı Kərimin yalnız özünü zövqlə hesab etməsi dilə gətirdi. Özümdən başqa zövqlü müğayəni görmürəm. Varsa da adını çəkin də. Məndən sonra bəlkə varsa deyin də. Özünü öyən Abbasova həmkarından nə yemsə, turşulu aş. Kim nə deyir ama? Qoy nə istəyir gəlsin. Mən meçə xoşuma gəlmir ki, mən özüm-özümü tərifləyim. Mən beləyəm, mən sənətkaram, məndən yoxdur, mənim zövqüm bombadır bir nömrəyə. Onu deməyə ehtiyac yoxdur, onun özü deməyi bir ucuzluqdur. Yəni, çox belə cılızdır da, o sözü işlətmək cılız bir şeydir. Qoy kənardakı sənə o sözü desin, qoy kənardakı o qiyməti versin ki, filan kəs necə gözəl giyinir, filan kəs həmişə necə gözəl ifaçıdır. Kərim öz zövqünü yerə göyə sıxdırmadı. Elvin isə bunu ucuz reklam adlandırdı. Elvin ablayı desin ki, nə bilim, mən çox qəşəy giyinirəm, super giyinirəm. Bu özü çox cılız bir, yəni mənim aləmimdə cılız bir cümlədir, cılız bir sözdür. Deməklə mən özüm-özümü aldatmış oluram. Və yaxud kənardakılar baxır, güləcəklər də. Mənim öz yerim var, Ruslanın öz yeri var, Kərimin öz yeri var, nə bilim, hər kəsin öz yeri var, hər kəsin öz sevəni var. Kim ki durur efirdə özünü çox tərifləyir, mən nə bilim, o xoşum gəlmir elə insanlardan. Azərbaycan şov biznesində zövqlü kişi sənətçisi yoxdur, dedi. Biraz sənət dostlarım özlərinə baxsınlar. Biraz tərzlərinə fikir versinlər, bədənlərinə fikir versinlər. Sənətçisiz, özünüzə baxın. Elvin isə Abbasovun qarşısına adlar düzdü. Rəhim Rəhimli. Zamiq. Elçin Cəfərov. Çox azdır. Deyərdim ki, çox azdır. Sonda Kərimin dediyinə gəlib çıxır. Sonda Kərimin dediyinə gəlib çıxıram deyinə bəyənmirəm deyə deyil. Söhbət ondan getmir, bəyənmirəm deyə deyil. Yəni, fərqli geyimlərdən söhbət gedir. Bəlkə də çoxdur, mənim bu dəqiqə yadıma gəlmir. Biraz həyəcanlandırdı zəmən mikrofon. Biraz uzaqdan tutdum, ağım. Ya, Elvin ablalı. Bir də o yadından çıxmışdı. Biraz həyəcanlıyam, bax ona görə. Kərimi özünü zövqlü adlandırdığına görə az qala dar ağacına çəkən Elvin özünə təriflər yağdırmaqda heç də Abbasovdan geri qalmadı. Bəziləri üçün ola bilər mən zövqsüz ola bilərəm. Hansı ki, o insan gəlib mənim üzümə deyə bilməz, sən zövqsüzsən. Səliqəli geyim tərzimə görə top 5-likdə özümü görürəm. Belə, bu dəfə onlar nə toy, nə də mahnı üstündə baş-başa gəldilər. Kişi sənətçiləri bir-birinin ən başlarına sataşdılar. Görəsən, bu qalmaqalın sonu necə nəticələnəcək? ATV Magazin onlarla baxsaz, biləcəksiniz.